Hava şəraitinin qeyri-sabit keçməsi tərəvəz sahələrində əkini yubadır. Bu isə həm məhsul yığımı vaxtının yubanmasına, həm də qiymətlərdə artma səbəb ola bilər. Hazırda biz pomidor sahələrindən birindəyik. Ötən ilin bu vaxtı bu sahə tamamilə əkilmişdi. Lakin bu il vəziyyət əksinədir. Səbəb isə havanın normadan soyuq keçməsidir. Hava şəraitinin pis keçməsi ilə əlaqədar olaraq, əkində bir 15 gün gecikir. Əkini biz başlayardık aprel ayının birindən. İndi başlayırıq, məsələn, ayın 15-dən sonra. Bu cür hava şəraiti əkin üçün aqrotexniki qulluq baxımından da çətinlik və risk yaradır. Biləvası məhsuldarlığına təsir edəcək, gecikmələr olacaq və müəyyən xəstəliklərə düşər olacaq. Məhsul yığımının gecikməsi və qiymətlərin artması alıcıları narahat etsə də fermerləri sevindirir. Normalda tamata biz onu verəndə bir 10-11 köpəyədir. Beləncə bazar qiymətində verəndə ki, olsa arası 40 köpəyə gəlir düşür bizə. Gecikmə olanda biz ümumiyyətlə o məhsulu bazara çıxardığında biraz qiymət orada fərqi vardır. Qiymətdə biraz demək olar ki, uduruq. Paring təsərrüfatları pomidoru yetişdirirlər. O yetişən dövrdə bizdə çıxanda ucuz olur. Biraz da bizdə gecikəndə biraz qiymətə gedir. Təxminən 30%-ə qədər artırdı. Fermerləri ümidləndirən digər məqam isə gec başlayacaq məhsul yığımının gec də bitməsidir. Təbii ki, hava şəraiti uyğun olarsa. Məhəmməd Rzayev, Şahin Mirzəyev, Lənkəran.